götürəndə deyin verilişdən zəng vururuq da belə rahat götürürük. Heç olsa canlı olaydı bir qaşdan gözlə. Çağırırlar. Alo. Salam əleyküm Aşıq Əli. Salam əleyküm, salam əleyküm. Biraz ucadan biz sizi çox da yaxşı eşitmirik. ATV kanaldan üçümüz proqramdan Elcan danışır sizinlə. Elcan bəy, xoş gördük, xoş gördük. Necəsən əzizim? Çox sağ olun, oğlum, çox sağ olun, minnətdaram. Siz necəsiniz? Yaxşı olasın, siz buradan zəng vurmuşdunuz, yadınıza gəlir, bir dəfə Aşıq Samirə ilə danışırdınız. Yadımda. İndi. Aşıq Samirə zəng vurmuyubsə, mən zəng vurmuşam, amma Samirə bugün qonağımızdır. Aha. Buradadır, eşidir səni. Aşıq. Gözəl sənətkarı. Bizim görkəmli sənətkarımız Samirə xanım. Salam əzizim, salamlayıram. Aşıq Əli, indi bax, mən biləcəm ki, siz nə qədər belə bir-birinizi daha yaxından tanıyırsınız, həm də nə qədər çox istəyirsiniz, onu indi biləcəyik. Görək, sən bu suallara düz cavab versən. Bu, birinci mən sözümü deyim. Heç. Aşıq. Bəli. Xoş gördük. Xoş gördük, Aşıq. Taleyim səndən asılıdır. Oradan hep. Allah, bu suallar veriləcək. Xaş eyrim, yaxşı-yaxşı fikirlər və düz cavab ver. Düz cavab verməsən, daha mən görməyəsən. Yaxşı. Tək qalasın, bax, duet ortağın olmayacaq. Toka qoşmuşum, toka. Sən ona deyəmin görək, o sualları zadı saxlayın görək, nə başlar? İndi nə ayrım, yəni ki, bir iki silahı üstümə tuşlayımlar, ehtiyatlı ol. Aşıq Əli, qoy vəziyyəti başa salım, telefonda hiss eləyəcəksiniz. Deməli, Samirə xanım xüsusi cərəyana qoşulub. Bəli. Əgər siz səhv cavab versəz, onu cərəyan vuracaq. O düz deyir, ola bilər dahi duet olmasın. Qardaş, onda belə çıxı ki, Samirə xanımı siz gülov götürmüsünüz. Həsəl, həylə o kim düşür. Amma efirdə daha mı görür? Başlayan ilk sualı verirəm sizə, hazırsınız? Bəli, buyurun. Diqqət, diqqət. Diqqətli ol. Xaş edirəm. Əlim cərəyanın üstündə ilk sualı verirəm. Ay Allah. Aşıq Bəli. İlk avtomobilinin nömrəsi, dövlət nömrə nişanı neçə idi? 009. Nömrəni bütöv deyin. Nömrə, bəlim bilmə, 10-009, ortasını bilmirəm. Yox, 009-u hamı bilir də, Əli. Hardan bilirlər, sən yenə oradasan, hə? Sən yenə. Yaxşı. Elini mən qoşmuşam toka. Düz cavab kimi qəbul edirəm. Buyurmadı sənin cəriyan. 10-XC-009. Düz qəbul edirəm. Cəriyan vurmadı. İkinci suala keçirəm. Hazırsınız? Çox sağ ol, Əli. Bəli. Aşıq Samirənin atasının adı nədir? Ooo, hörmətli müəllim, Ziyalı Zimirxan müəllim. Oy, sağ ol. Ehtiyat edirdim ki, səhv deyəm. Bəzən Zərimxan deyirlər, bəzən nə bilim adlarını düz demirəm. Yodur, maşallah. Hələ ki, yaxşı gəl. Amma bu sualı bilməyəcəksən 100%, amma yenə də verirəm. Üçüncü suala keçirəm. Keç. Aşıq Samirə neçə nömrəli məktəbi bitirib? Ay, Allah. Deyə gəlsin indi. Bilirəm ki, Xətai rayonundadır, Xətai rayonundadır. Onu mən də bilirəm, Xətai rayonundadır. Maşallah. Xətai rayonunda 130 dənə məktəb. Kombinatın yanında, kombinatın yanında. Həyətində də futbol meydan. Məktəbin nömrəsi kombinatın yanındadır. Kombinatın mədəniyyət mərkəzi var orada. Yanında telefon yoxdur, başqasından yıx da evi. Ona görə Aşıq Samirə, hazır mısın? Dördüncü suala keçirəm, dördüncü. Bu asandır, biləcəksiniz. Aha. Aşıq Samirənin sadəfli səzi var idi. Sədəfli sazı var idi, sadəfli səzi. Var, indi də var. İndi də var. İndi də var. O sazın üstündə hansı il yazılıb, neçənci il yazılıb? Saz üstündə 90... 1900... Hə, İnstagrama gir, təşəkkürlərə bax. Yox, şəkilə deyə baxam, 1991 olmalıdır səhvələm. Bəli, düzdür. 1991. Sağ ol, sağ ol, Əli, sağ ol. Beşinci sual təqdim edirəm. Buyurun. Aşıq Samirə, bax deyirəm, Tovuzun hansı kəndindəndir? Çayın yanında satıcaq, boğurduq. Zəyim. Nə, zəyim nədir? Zəyim, zəyim, zəyim. Bitti, hazır olunsun. Yox, hazır olunsun.
Qarış, bir dəqiqə dayan da, bir dəqiqə dayan. Biz dayanmışıq, siz fikirləşin. Olsa tapamayasın. Bak, yaxşı, elə bil ki tap. Tapmasan bir də vuracaq. Güvenli bu tapasın da tap. Məndən soruşsaydı, mən fikirləşmədən deyərdim Cırdaxan kəndindən. Əsirlik Cırdaxan bunu hamı bilir. Siz bilmirsiniz. Necə bilməyə bilərsiniz bunu? Allah'a and olsun ki, Cırdaxan ağlımdaydı. Allah! Prosta dedim ki, prosta dedim ki, birden deyərəm Cırdaxan. Səhv olan kimi dotoku vırsan ağrı. Dedim, bu yaxşı düşünüm də. Əli, çox təşəkkür edirik. Çox sağ ol, Əli. Çox bunu düzgün qəbul edin, xaç edin. Yo, sağ salamat. Yaxşıdır, yaxşıdır. İki dənə də mahnı oxuyub düzəlib gəldi.